Şamaxı rayonu ərazisində quraşdırılmış Doppler meteoroloji radarının birbaşa müşahidə məlumatlarının təhlili nəticəsində qeyd edə bilərik ki, oktyabr ayının 25-i saat 17:00 radələrində Respublikanın şərq ərazilərində buludlu hava şəraiti hakimdir. Ərazidə arabir güclənən şimal-qərb şimal küləkləri hakimdir. Növbəti saatlarda Respublikanın şərq ərazilərində arabir yağış yağacağı gözlənilir, ayrı-ayrı yerlərdə intensiv xarakterli olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var.